olan dostlar. Bilirsiniz ki biz bir ayda Moskva'dayız. Sabah eve kaydık. Moskva'ya gelip de Kremlin Sarayı'nı çekmesen olmazdı. Bugün size Kremlin Sarayı hakkında maraklı malumat vereceğim. Bunu dedim ki videolarda sizin için yararlı olur. Bu tür videoların gelmesini istəyirsinizsə, videoları beğenmeyi, kanalıma abone olup dostlarla paylaşmayı unutmayın. Gəlin getdik dostlar, Kremlin Sarayını yaxından görək. Baxın, artık saray görsənir. Gəlin gedəyim, yaxından baxaq. Bu möhtəşəm abidənin Azərbaycanlı memar tərəfindən inşa edildiyini bilirdinizmi? Yəqin ki, çoxunuzun bu haqda məlumatı yoxdur. Bu abidə Azərbaycanlı memar Əli Şərimlinin əlişidir. 14-cü əsrdə yaşamış Əli Sübhanoğlu Kərimli 1223-cü ildə Şamaxı şəhərində anadan olub. O yaxın şəhər Qafqazda, İran və Hindistanda tanınmış memarlardan olub. Dəməşdəki ərəb üslublu bina, Dəzlə çayı üzərində 5 tağla Bağdat köprüsü, Kırımdakı Bağca Saray mülkü kimi valih edici memarlıq abidələri onun əl işidir. Memar Kərimlinin şöhrəti Moskva kimi yazıb, Dmitri İvanovçin diqqətindən yayılmır. 1367-ci ildə Əliş bəy ilə Moskva kimi yazı arasında müqavilə bağlanır. Müqaviləyə əsasən Əliş bəyin işində tam sərbəst verilmişdi. Heç kəs onun işinə qarışa bilməzdi. Dmitri İvanovçin tək tələbi İnşaatın 4 il müddətində başa çatması. Əliş bəy isə bu qalanı fərqli gözəlliyə və min illərlə Moskvanı qoruyacağına, şəhərin qürur mənbəyinə çevriləcəyinə söz verdi. Tikilti deyildiyi vaxtda da təhvil verildi və bu abidə Kərimli kimi adlanmağa başladı. Ancaq bu möhtəşəm abidənin memarı xainliyin qurbanı olur. 1373-cü ildə Kazak Ataman tərəfindən qılıncla öldürülür. Tarixçilərin fikri ilə bu qətlin səbəbi memarın adını yox etmək, Kreml ucaldan sənətkarı tarixdən silmək idi. Və bu səbəbdən 16-cı əsrdə 4-cü İvan Qrozna sarayın adını dəyişir. Kərimli saray Kremlin ilə əvəzlənir. Dostlar, bugünkü tarixi məlumatınız da bu qədər. İndi isə sarayın ətrafını birlikdə gəzək. Burada gözəl meydança var. Ticaret mərkəzi var, bir sözlə əylənmək üçün hər şey var. Videomu sonuna qədər izləyin ki, bu gözəl yerləri siz də görəsiniz. Ha ha ha.
öyrəncədikdən sonra evə apara biləcəyimiz ən yaxşı hədiyə matroşkadır. Matroşkalar Rus kətli qadınlarını təmsil edir. Bu oyuncağın adı qədim Rusiyada ən populyar olan Matryanadan gəlir. Bu da latınca ana demək olan materdir. Analığı və əbədi həyatı simvollaşdırır. Videonun sonuna qədər izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Hələlik dostlar, gələn görüşlərə dək!